Günün ilk jackpotu sizə təqdim edirəm. 2015 Texpasport, 16 VIN kod. Avtomobilimizi bilənlər bilir ki, bu avtomobilin həm bazar qiyməti, həm ideallığı. Söhbət BMW 6-cı seriyadan gedir. Avtomobilimiz polnu full komplektasiyadır. Çox gözəl rəngi var, göy milyoner, bütün funksiyalar işdə. Avtomobil sahibi qeyd edir, motor, korobka, kuza tam olaraq ideal vəziyyətdədir. Avtomobilimizin iki detalında kraska var. Head-up'ına qədər mövcuddur avtomobilimiz, pilsos qapılar. Yoxdur sözü yoxdur bu avtomobildə. Bazar qiyməti ən ucuz girib turbaza baxa bilərsiniz. 74 min manatdan başlayır. Çox ideal vəziyyətdədir avtomobil. Bütün funksiyaları işlək vəziyyətdədir. Bir daha qeyd edirəm. Avtomobil sahibi qeyd edir ki, çıxan hər xərci dvaynoyunu mən qarşılayacağam. Avtomobilimiz hal-hazırda salonumuzdadır. Çox ideal qiymətlə satışdadır avtomobilimiz. Cəmi 49.900 manata avtomobil sahibinə çatandır. 400 manat salonun zəhmət haqqıdır. 74 mindən aşağı bu avtomobilin bazar qiyməti deyil. Girib maraqlana bilərsiniz. 2015 Texpasportdur, 16 kuzadır, Restal kuzadır. Avtomobilimiz hal-hazırda salondadır.